Elimde olan kitap merhum Allame Meclisi'nin Eynül Hayat kitabıdır ki bu Eynül Hayat kitabı Hazreti Peygamberin Ebazer'e yazdığı, Ebazer'e elediği nesihetlerin şerhinde yazılmış bir kitabdır. Hemen mövzunun, hemen nesihetlerin bir hissesi ibadeti kalbine yerine getirmek hissesidir ki Allame Meclisi onun fəsillərinin dördüncüsünü ayrı buna huzurul qəlb, yəni qəlbin huzuru ilə yerinə yetirilən ibadət. Mən müəllifin bir neçə ibarəsini elə istəyirəm, oxuyum, tərcüm edim sizə. Ki, mərhum Allame Meclisinin ibarələridir ki, bu ibarələrə diqqət edək, buyurur, vəhaza məna, vəhazəl məna zahirun bi həsəbi təcrübə. Deyir, bu ki, deyirik, İnsan qəlblə namaz qılsa, onun bədən üzvləri də qəlblə namaz qılır. Bədən üzvləri də xuzu əhli olur, xuşurda olur. Yəni, insanın əgər ürəklə, qəlbinin iştirakı ilə, təfəkkürü ilə namaza başlasa, onun bədən üzvləri də xuşu içində olur. Deyir, bunu və hazəl məna zahirin bir həsəbi təcrübə. Deyir, bunu təcrübə ilə də görmüşük. Yəni, fikri Allah yanında olanda, bir kəs ki, namazda fikri Allah yanındadır, qəlblə namaz qılır, onun bədən üzvləri də yerində sabitdir, yanıb qalır. Gözü hara baxmaq lazımdır, ora baxır. Ayağı hansı istiqamətdə olmalıdır, ora baxır. O istiqamətə deyilir. Rükû hansı tərzdə yerinə yetirilməlidir, o tərzdə olur. Səcdə hansı şəkildə olmalıdır, o şəkildə də yerinə yetirilir. Niyə? Çünki qəlbin iştirakı var orada. Qəlb iştirak edir. Məsələn, bir insanın əgər qəlblə namaz qılmırsa, fikir verərsən ki, məsələn, sağından keçənə də gözün ucu ilə baxır, solundan keçənə də baxır, namazın üstündə. Əllər dayanmır yerində, üzün qaşıyır, ərz olsun xidməti və nə bilim, üstündə nəsə bir şey var, onu götürüb tullir qırağa. Buyurur, və hazəl məna zahirun bi həsəbi təcrübə. Təcrübədədir, görmüşsünüz. Və ələm bil, Allame Meclisi deyir. Vələm ənnəli kulli dövlətin məlikən, qəşən ifadədir. Buyurur, hər bir dövlətin bir padişahı var. Hər bir dövlətin bir dənə şahı var. Vəl qəlbu məlikul bədən. Qəlb bədənin şahıdır. Və cəmi'ul cəvarih vəl əzafil insan. Və insanın bütün bədən üzvlərinin şahı, fərman verəni, əmr verəni nədir? Qəlbdir. Fəlo təvəccəhəl qəlb iləllah, təvəccəhəti sairil əza iləyi ta'ala eysən. Əgər deyir, qəlb Allaha tərəf üst tutsa, qəlb Allaha tərəf yönəlsə, bütün bədən üzvləri də Allaha tərəf yönələr. Mənalara diqqət buyurursunuz. Qəlb Allahın hüzurunda olsa namaz qılan vaxtı, bu çox mühüm məsələdir. Mən özüm bu mətləbə bugün baxmışam və elə hədislər oxudum ki, bugün həqiqətən hamıya təsirlidir, amma bizə daha çox təsirlidir. Həm tələbəy, işimiz dini işlərdir, ki, bir neçə məsələni xidmət üzrə oxuyacam hədisləri. Və haza əhədu məani qovli, deyir ki, qəlb ki, bədənin padişahıdır, qəlb ki, bədənin şahıdır, bu mənasıdır, bu noxşudur. Səlatul mümin, vəhdəhu cəmaətun, vəhdəhu. Deyir, müminin namazı cəmaat namazıdır. Müminin tək qıldığı namaz cəmaat namazıdır. Mənaya diqqət edin. Gönlə ifadədir bu. Müminin təklikdə qıldığı namaz cəmaat namazıdır. Yəni nə? Yəni qəlb diyanmalıdır, piş namaz. Bütün bədən üzvləri iqtida eləməlidir o qəlbə. Qəlb üzü qiblə, üzü Allaha, bədənlər də üzü qiblə, üzü Allaha. Bədən üzvləri də ona iqtida eləməlidir. Əgər qəlb üzü qibləyə diyanmasa, qəlb üzü Allaha diyanmasa, bədən üzvləri də üzü Allaha diyanmaz. Necə ki, deyir Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm, kəmaruviyyə əni Rəsulillah sallallahu aleyhi və aleyhi və səlləm, ənnəhu nəzərə ilə rəcrin yüsəlli və hava yəbəs bilihiyyətihi, fəqalə əmə ənnəhu ləu xəşə qəlbəhu, ləxəşə cəvarihu. Peyğəmbər Əkrəm girdi məçidə, gördü bir dənə kişi namaz qılaqla üzün qaşıyır, dedi bunun əgər qəlbi xuşulu olsaydı, əli də xuşulu olardı. Yəni, əli də yanardı bir dənə yerdi. Namaz üstündə belə hərəkət eləməzdi. Namaz üstündə
Yüzün kaşıyor, peygamber görür bunu. Daha doğrusu yab'as diye burada yab'as oynuyor elleriyle, yüzüyle oynuyor namazda. Adam yüzü kaşınabilir namazda. Tezgere bu problemi adam kaldırsın ki dikkatini yayındırmasın. Bu deyip oynuyordu namazda, eliyle, yüzüyle oynuyor öyle. Peygamber görür, eğer bunun kalbi huşulu olsaydı, bunun elleri de huşulu olurdu. Beden üzüvleri de bunun huşulu olurdu. Ardice görün Allame Meclisi ne buyurur? Derslik formasında qeyd olunub bu kitab deyir. Ve alem bil, enne salate min duni huzuril qalb. Eğer namaz huzuri qalb olmadan kılınsa, lo encet insan minanlar, cehennemdendir koruyan insan. Koymaz adamı cehenneme gitmeye. Dikkat edersin. Namaz huzuri qalb olmadan kılınsa, düzdü deyir adamı cehenneme gitmeye koymaz. Fesofe la tevessülühü ilet derecatil aliye, ama onu ali derecelere çatdırmaz olmaz. Hala xətrin qalmasın şəkildə qılınan bu namaz, düzdü adamı cehenneme gitmeye koymaz. Ama insanı ali derecelere minel kemal, kemala çatdırmaz. Ve la yertezihe Allah Ta'ala, Allah da bu namazdan razı kalmaz. Allah belə namazdan razı kalmaz.